Salam əziz şagirdlərim. Bu günki dərsimiz kulturna həyat, mədəni həyat dərs 22 idi, bəli 22 və 22-ci dərsin ikinci hissəsidir. Bu günlər qrammatikanı keçirik. O, tablitsa, cədvəlləri oxuyacağam, feillərin tərcüməsini verəcəyəm. A, demək ki burada artıq a, davamlı və bitmiş feilləri verib qavarit skazat yani feillər cütdür rus dilində biri davamlılardır biri bitmişlərdir. NSV bir də SV deyirlər. Несовершенный вид, совершенный вид. A rus dilində belə səslənir. Yəni e, birinci oxuyaq. Bular ikisi də eyni sözlərdir. Eyni sözlərdir. Sadəcə vaxt baxımından, bir də biraz məna baxımından fərqli yerlərdə işlənir. İlk öncə onu deyim ki, birinci soldan olan feillər indiki zamanda işlənəcək. Sağdakı feillər gələcək zamanda işlənəcək. Ə, məsəl üçün, ya govoryu mən deyirəm, ya skazhu mən deyəcəm ты говоришь, сэн deyirsən, ты скажешь, сэн deyəcəksən. А bu feillər çox vaxtda baxın, ön suffix-lə fərqlənir. Покупать, купить. Am eləsi var. Kökdən sonra suffix qoşur. Начать начинать. Ə, elə sözlər var, tam 2 dənə fərqli söz olur, amma ikisi də eyni mənadadır. Yəni məsəl üçün qavarius qazać o fellərdəndir. Ə, birinci oxuyaq tələffüs edək, sonra daha geniş bu qaydanı sizə başa salacam. Ən çətin qaydalardan biri də onda deyim. Ə, ilkin siz səhflər çox eləyəcəksiz, yenə də deyirəm, ona görə ki bu qaydanı bir dəfə qulağa asıb bir dəfəmdən düz eliyən yoxdur. Buna sadəcə vərdiş lazımdır. Başlayaq. Qavaryu, skaju. Aha, davam eləyək. Cədvəl böyükdür, ona görə çox xırdə olacaq kitabla baxın. Qavaryu, gavarish, gavarit, gavarim, govorite, govoryat. A, gələcək zamanda bu fel olacaq. Ya skazhu, men diyecem. Skazhesh, skazut, skazhem, skazhete, skazut. Keçmiş zamanda. Men deyirdim. Ya govoril, govorila, govorili. Skazal, skazala, skazali. Keçmiş zamanda necə bunların ə, ikisi də işlənmə bilər. Biri keçmişdə davamlıdır. Məsələn, mən həməşə deyirdim ki, ə, dərslərini yaxşı oxu həmişə sözü vardı həmişə bu sözü deyirdi olacaq yefsikdə qavari la qadın deyir yefsikdə qavaril kişidir məsələn mənim anam dedi ki yemək bişir maya mama skazala приготовь еду приготовь обед yəni orta yeməyini bişir bir dəfə anam dedi ona görə olacaq skazala anam dedim brat vzjat götürmək felidir ə ikisi də fərqli feillərdə fikir verim buna. Ya biru götürürəm. Biroyş, biryot, biröm, biryöt, birut. Bral, brala, brali. Ya возьму götürəcəm, возьмёш, возьмёт, возьмём, возьмёте, возьмут. Ya взял götürdüm, yəni vzial, ziali. Məsələn, mən həmişə götürürdüm deyəndə A, olacaq ya всегда брал. Yəni ümumiyyətlə ya, davamlı şəkildə hansı? Bir dəfə yox, bir neçə dəfə götürürdüm ya hər ay, e, məsələn, ayda bir dəfə götürürdüm. Ya брал один раз в месяц эту книгу. Ayda bir dəfə bu kitabı götürürdüm. Брал feili istifadə edəcək. Həcə kişi deyəcəksəm, авзяла, yəni mən götürdüm. Т взяла книгу. Məsələn, sən kitabı götürdün və onu da deyim ki, danışıqda keçmiş zamanda bu ikinci feillər daha çox işlənir. Biz deyirik mən götürdüm, mən dedim, mən getdim, gəldim. A, gəlirdim, götürürdüm, deyirdim. Bunlar da keçmişdə davamlıdır. Bunlar daha hansısa əlavə bir hansısa şərtlər olmalıdır ki, bu fel işlənsin. Məsəl üçün ya həmişə bu işi eləməlisiniz. Yə keçmişdə davamlı olaraq el, eləmalısınız. Yəni mən qabaqları həmişə kitabları oxuyurdum. Həmişə qabaqları həmişə oxuyurdum. Nestiqdə kitala. Onda olacaq kitala. A, prichital feili məsəl üçün oxudum. Mən bu kitabı yalnız bunu oxudum, bitirdim. Ya prichitalı feili olacaq. A, tak, vzela, vzal, vzali. Bunu başa düşdüyü götürmək проводить проведу провожу а провожу keçirirəm ya provadzhu xarasho den mən günümü yaxşı keçirdirəm kak ty provodish svoy vykhodnoy öz istirahat gününü necə keçirirsən kak ty provodish svoy vykhodnoy a provodi bir də kimisə yola saldırsan ki onu qapıya kimi yola sal а проводи её до двери до двери до двери до yazlar da deyilir da dverin yani qapıya dək o insan yani yolu bilmir və siz ona necə deyim şahid edirsiniz də harasa yani yol göstərmə göstərirsiniz provodit ya yol salırsız мы проводили их в америку sə biz onları Amerikaya yola saldıq. Aha. Ya provaju, provodish, provodim, provodite, provodyat, provodil, provodila, provodili. Pravedu, keçirəcəm. Çünki mən öz məzuniyyətimi Türkiyədə keçirəcəm. Ya provedu svoy otpusk v Turtsii. проведешь, проведет, проведем, проведете, проведут, провел, провела, провели. А, эз, не как ты провел свой отпуск? А проводил я не течерден а, бир, а, Дать, давать, вермять. А, я даю даешь дает даем даете дают давал давала давали а дам дашь даст дадим дадите дадут дал дала дали верирды ве верды дал он дал мне деньги меня пул верды он всегда давал мне деньги покупать вели, а, алмах, сатан алмах, куплю аладжам. А. Угу. Я покупаю, покупаешь, покупает, покупаем, покупаете, покупают. Хемша алалар, я А куплю, купишь, купит, купим, купите, а, купят. Купят я Алладжаклар. Покупал, покупала, покупали. Купил, купила, купили. Алдалар. Находить, найти филлеры тапмах. А, я нахожу тапрам. Я найду тападзам. А, находишь, находит, находим. Находите, находит, находил, а, находила, находили. Найду, найдешь, найдет. найдём, найдёте, найдут, нашёл, нашла, нашли. По чеçmiş zamana tapdım, a nahadil tapırdım. Məsələn, mən uşaq vaxtı həmişə yerdən pul tapırdım. Ya, v детстве всегда находила, adırğa adını desəm, Dingi Napoli. Mhm. Всегда находил, da ya uşaq vaxtı bunu daima eliyərəm. Ona görə də xədil feil istətdim. Yəni amma mən tapdım, yanaşla. Nəyə görə deyirəm? Yəni qısa cümlələrdə gündəlik istətdiyimiz danışıqda daha çox bu bitmiş feilləri, bunları istədirik. A prosto bu yuxarıdakı gəl gələcək zamanda, aşağıdakılar keçmiş zamanda, keçmiş zamanda daha çox bu ə soldan olan, sağdan olanları işlədirik. A hansısa başqa bir məqamlar varmı? Məsələn, uşaq vaxtı tapırdım, həmişə tapırdım ya da heç vaxt tapmırdım. Onda da davamlı fel işlənir. Nachinayu, nachnu, tap başlayıram, başlayacam. Ya nachinayu, nachinayesh, nachinayet, ne nachinay, vashtama Эмер Формаса. Начинаете, начинают. Начинал, начинала, начинали. Начну, начнешь, начнет. Например, когда ты начнешь делать уроки? стерне невахт, пашты, Яджахсан или мэйе. Геледжи сама, да? Начнешь ты. Начнем, начнете, начнут. Начал, начала, начали. interesovatsa, za interesovatsa. Burada ayrı sizə yazmayıb sadəcə za ıı, önlüyü qoyur. Za. A demək ki, məsəl üçün ya interesuyus, maraqlanıram. İnterest maraqdır, interesovatsa maraqlanmaq. Interesuyus, interesuyus, interesuyetsya, interesuyetsya, interesuyemsya. Интересуетесь, интересуюсь. Э, интересуются олмалды burada. Burada səf verir. Интересуются. Онлар deyəndə s-ya qoşur. Хорошо. Интересуюсь. Юсь. Мən maraqlanıram. Интересуются maraqlanırlar выбирать выбрать э seçmək sözüdür Я выбираю всегда здоровую пищу пища, qida sözüdür Пи ой Ша Пища, mən həmişə sağlam qida seçirəm, həmişə seçirəm. А выберу, mən özümə məsələn don seçəcəm. Yəni indi mən get, gəlmişəm mağazaya və deyirəm ki, mən özümə don seçəcəm. Onda deyəcəm: də "Vıbıra da bir dəfə." Həm də gələcək zamandır. A, vıbırala seçdim. Vıbırala həmişə seçirdim. A, vıbıraya, vıbıraş, vıbırayət, vıbırayım, vıbırayət, vıbırayıb, vıbırala, vıbıralar выберу, выберешь, выберет, выберем, выберете, выберут. выбрал, выбрала, выбрали. получаю, получаешь, получает, получаем, получаете, получают. э, алдейт эdədillər. получал, получала, получали. Məsəl üçün, maaş almaq sözü kimi bəzən işlədə bilər. Ya получил, а Зарплату, зарплата Машта Зарплатуламада Неима Шалмаш а зарплату. Потом что дальше? Ага, получу, получишь, получит, получ, получим, получите. Получит онлар Аладжахлар еда альдейляр. Получил, получила, получили. Показываю. Джестерира. Показываешь, показывает, показываем. Показываете. Показывает. Показывала, показывала. Показывали. Я покажу, покажешь, покажет. Покажем, покажете, покажут. Показал, показала, показали заплатить, платить, ödemeч, заплатить, ödemeч. Я заплачу, мы мен уедем, а я плачу, мен уедура. Так, плачу, платишь, платят, платим, платите, платят. Платил, платила, платили. Я, мы заплатили, мы без уедеть, а без ямеше уедури у Мы всегда платим. Угу. Mm -hmm. Таблица номер два. Burada yani hansı fiil, hansı halda işlenir gösterip size. Birincidir. niye nesavrşenli vid. A, bitmemiş fiil. Savrşenli vid. Bitmiş. A, i̇nformasiya. A, infinitif burada yazıp. Yani mester forması inif. Məsələn, ya хочу покупать овощи на рынке - regularnoye deystviye. Yəni həmişə olan hərəkətdir. Həmişə olan hərəkətdir. A deyəcək ya хочу покупать, yəni mən istəyirəm sözü ilə ikinci fel hallanmır da. A ya хочу купить новое платье - odnokratnoye deystviye. Yəni bir dəfə mən don almaq istəyirəm. A, 1-ci cümlədə niyə pokupat istedib, 2-ncidə niyə kupit istedib? 1-ci də deyir ki, mən istəyirəm həmişə bazardan, yəni bu günlər bilirəm, həmişə istəyirəm tələvezini yalnız bazardan alım. Ya khachu pokupat ovoche na rynke, a men bidefə, yəni mən istəyirəm yeni bir dəfə özümə ə, don alam. Onda olacaq ya khachu kupit, yəni adnokratnoy bir dəfə olunan hansı hərəkət. А настоящее время, birinci indiki zamanda verib, indiki zamanda demək ki, davamlı fel işlənir. A bitmiş fel indiki zamanda ümumiyyətlə işləmir. Görürsüz, yazıp niyə süществует, yəni mövcud deyil. Birinci halda necə işlədə bilərik? Она часто готовит суп, regularное действие, yəni hər məşəqqəti olan hərəkətdir və orada davamlı fel işlədirik. О тесте суп pişirir. İkinci. Сейчас мы смотрим телевизор. Инди biz televizora baxırıq. Действие в данный момент, yani danny indiki momentdə indiki zamanda olan hansısa hərəkət, действие. İ onda əlbəttə ki indiki zamanın feili işlənməlidir. Və bu davamlı fel olacaq. Он читает книгу, она готовит суп два одновременных действия. Теперь два-дёна әгәр хәрәкәте одновременн, ягъни эйне zamanda edirsänsәсәм, одновременный эйне zaman, бир zaman. Эйне zamanda 2-дән хәрәкәт эйләйләрсә, demek ki bu ikisi də davamlı fiiller olmalıdır. Например, indi iki zamanda da 10 читает книгу, а она готовит суп. О читает, а исэм шорба бишерер. Bu belə. Sonra verib bizə proşə çevirimi keçmiş zamanı verib. Раньше я часто читал газеты, регулярное в прошлом. Yəni keçmişdə həmişə bunu edirdim, mən izah elədim kimi. Ona görə mütləq читал felin istifadə edib. Раньше sözü var, часто sözü var. Ona görə burda davamlı felin istətməyiniz mütləqdir. Когда я готовила обед, ты позвонил. Действие было прервано. Деяр hərəkət prervana, yəni kəsilib, tamam. Da? Dayandırılıb sözü kimi prervana. Э, когда я готовила обед, мен yemək bişirərkən. Kaqda nə zaman ki? Ты позвонил. Sən zəng elədin. Baxın, birinci fel davamlıdır, ikinci fel isə burdandır, qırmızı ilə ona görə verilib. A bənövşəyi lər davamlı feillər sizə verib. Yəni kitab özü işarə eləyir. Fikir verin bu işarələrə. 3-cüdə nə vaxt işlənə bilər? Когда он смотрел телевизор, она читала. Одновременное действие в прошлом. Eyni zamanda bir hərəkətdir, keçmişdə 2 dənə hərəkət olarsa o televizora baxan zaman o oxuyurdu. Yəni o nə zaman ki televizora baxırdı, o da oxuyurdu. Kisi də davamlı fiillər olacaq. Və ə, sonra və dörddə nə deyir bizə? Ya u smotrel etot film. Mən artıq bu filmə baxmışam. O pod bizu tochnenie rezultata. Yəni hansı tərcübəsi var, tərcüməsi. Biz o təчни nəticəyə nəticəsi ə, dəqiq deyil də dəqiqləşdirməyib ə, nəticəsin. Ə, yəni ümumi hansı cümlədə belə deyək. Ya u смотрел этот фильм, yəni bu filmə baxmışam. Onda ümumiyyətlə mən bu filmə baxmışam. Ə, Və belə cümlələrdə davamlı fel işlənə bilər. А так. İndi bu tərəfini oxuyaq. Yuxarını oxudum bir dəfə. A, keçmiş zamanı oxuyaq. Ya uje prochtal etu gazetu - zakotchennost' deystviya. Deyər hərəkət bitib, zakonchenny, bitmiş. Ə, mən artıq bu qazeti oxumuşam. artıq sözü vardı ya, həm də daha çox bitmiş feilin işdə dib. kogda ya prigotovila obed, on pozvonil. deystviye bylo zakoncheno k etomu momentu. bu bu zaman, bu momentə bu moment olan vaxtdır. bu zaman yəni bu hərəkət bitmişdir zakonchena bula zakonchena. Когда я яны mən yeməyi bişirdim və o zəng elədi. Bişirdim, o zəng elədi. Yəni ona görə ə, ikisi də bitmişdi. Sonra nə deyir? Perichisleniye deystviy v proshlom. Yəni keçmiş zamanda hansı hərəkətləri siz sadalayırsınızsa Ə, onda bitmiş feilləri işlədin. Я встала, приняла душ и позавтракала. Mən durdum, duş qəbul elədim və səhər yeməyimi yedim. 4-də nə vaxt? Утачinin nəticəsi, yəni hansı rezultat, nəticə, nəticə bəllidim. Вчера он посмотрел 3 filma. Yəni dünən o vaxtdı 3 dənə film. Burada 3 dənə sözü vardı say olanda belə deyim mən sizə. E, bitmiş feillər işlənir çox vaxtım. Bu da çevirimi. Diqqət. Gələcək zaman rus dilində 2 dənəli ola bilər. Biz e, kitabla bunu keçmişik, amma bunu hələ keçməmişdik. Yəni 1-ci e, Birdən ümumi, yəni sizdə bir hansısa m hmm, sketch olsun deyə beyninizdə izah etdim də. Demək, ki, indiki zamanda davamlı feil yalnız davamlı işlənir. Bitmiş feil ümumiyyətlə indiki zamanda işləmir. Eee gələ keçmiş zamanda bitmişdə davamlı da feillər işlənə bilər. Baxır o mənasına görə də hansısa bir hansısa bir nəsə bağlı olaraq, yəni ə, burada şərtlərin dedikdə o şərtlərə uyğun olaraq siz işlədirsiz ya davamlı ya da bitmiş. Gələcək zamanda həmçinin həm də davamlı gələcək var, həm də bitmiş gələcək var. O necədir? Yəni gələcək zamanda daha çox bu feillər işlənir. Bir də bunu deyim də. A budu ilə bu çətin, mürəkkəb gələcək zaman sayılır. A, amma xarici dillər üçün bizə bu budu ilə işlənən feillər daha rahat gəlir və çox vaxt rus olmayan bir insanlar da, rus dili əvvəlcə olmayan insanlar ikinci dil kimi çoxlarında bu səhv olur. Onlar sadəcə budu qabağına qoyub gələcək zamanı qururlar. O düzgün deyil. Bu əsl, yəni danışıqda, düzgün danışıqda az yerlərdə işlənir. Daha çox bax bunlar işlənir. İndi deyəcəm hansı necə və nəcür işlənə bilər. Demək ki, belə və fikir verin. Baxın, bu du ilə işlənəndə bu du qoyur, bu du feilin hallandırır, am feilin özün hallandırmır. Feilin, yəni bu bənövşəyi lər də dəvamlı feilləri işlədir, mütləq davamlı. Məsələn, bu du ilə mən bitmiş feili heç vaxt işlədə bilmərəm. Am e, belə deyək, gələcək zamanda bitmiş feillər işlənir həmin indiki zamanda olan şəkilçilərlə məsəl üçün a kupit pa kupat feili də yapa kupayum indiki zamanda a yapulyu gələcək zamanda yəni həmin tipa kopayesh yesh şəkilçisi indiki zamanda sən alırsan gələcək zamanda tikupish iş feili şəkilçisi gələcək zamanda işlənəcək Ə birincilər sizə çətin gələ bilər, amma yenə yəni hamısı praktika ilə çalışmalarla düzəlir. Səbrli olun, ə, təkrar edin və bir də nə onda izah etdim ki, ə, bunlar ə, hətta rus dilində təmiz danışan bir insanar, siz kənardan baxırsınız, fikirləşirsiniz ki, o təmiz danışır. Amma ə, yəni təmiz o necə deyim necə speaker deyənlərdə yəni o dildə doğma dili olan insan o bu səhfləri bu insanda tapa bilər. Harda ki o məsəl üçün davamlının yerinə bitmişləri istədir və ya bitmiş felin əvəzinə davamlılar istədir. Onu demək istəyirəm ki, siz bunu əgər axıra kim başa düşmürsüzsə, düzgün hardasa deyə bilmirsizsə, səhv eləyirsə bu e, yəni ə prinsipel dil bu demək deyil ki, siz danışa bilmirsiniz. Məsələn ki, mənim Azərbaycan dilində hansısa səhflərim ola bilər, amma o demək deyil ki, mən Azərbaycanca danışa bilmirəm. Əə, yəni əsas odur ki, dan ümumiyyətlə çox insanlar, bəzi insanlar o o daha çox xarakter xarakterdən asılıdır da. Bəzi insanlar həmişə mükəmməlləni isteyirlər və dildə danışmırlar. Sadəcə ona görə mənimlə şagirdlərim çox olub. Ki fikirləşirlər ki, mən mükəmməl danışmıram. Amma ə, amma ki o səhflər hamıda ola bilər də siz onu anlamalısınız. Bu sizin doğma diliniz deyilsə, hansı xırdada səhflər orada ola bilər. Amma siz danışmasazsa heç vaxt o səhfləri də aradan götürə bilməzsiniz. Yəni şərt deyil ki, yəni tam heç bir səfsiz, yəni danışam, yəni a, necə deyim, heç kim e, a nə deyirlər ona. Hə, heç kim alim deyil, da? Yəni heç kim deyəndə ki, alim hamımız biz alim deyilik ya da hamımız alimlər kimi, yəni heç bir qüsursuz, daha doğrusu alimlərin də özlərinin hahsə işləyən yərərlər var da məsəl üçün kimsə daha çox tibdə mütəxəssisdir amma burada biz sıf filologiyadan sıf dildən danışırıqsa yəni sıravi bir insan hansısa səhflər eləyə bilər ümumiyyətlə bəzi insanlar görsən ə, yazırlar hansısa müəyyən yerlərdə başqa ya insanların videolarında ya mənim videolarımda hansısa xərdə səhfi Ə, tapıb onu aşkara çıxartmaq istəyirlər. O da bir yəqin ki, mədəniyyət də bir xarakterdir. A, bilmirəm, xasiyyətdir. Amma mənçə o düzgün deyil. Ona görə ki, hər bir insan istənən bir zamanda, istənən bir ə, həyatın hansı dövründə səfərlər eləyə bilər. Yəni bəzən onu ə, deyə bilərsən ki, məsələn bəzən də texniki olaraq kimsə səhv edir, o demək deyil ki, hər yerdə biz onları düzəltməliyik. Yəni onu mən düzgün saymıram. Eee belə. Sadəcə ona görə deyirdim ki, sizə bunun yəni bilirəm bəzi məqamlarda şagirdləmə çətin olur. Onğaraz deyirəm ki, belə yəni biləsiz ki, bu hamı da var. 89 və 9% faiz, yəni hətta 100% insanlar burada səf edir, eləyəcək də. A belə davam eləyək. A yəzdə ya yes, mən yalnız salat yeyəcəm. Reyulyarnə deystviy v buduşçem. Yəni baxın, yayda bu həmişə şey yeyəcək. Gələcək zamanda requlyar Yəni ə, davamlı olaraq hansı hərəkət əm, sonra nə deyir? Завтра я буду читать книгу весь день. Burda весь день sözü var deyə əm pradoľžitel'noye deystviye. Yəni gələcəkdə mən halsa davamlı şəkildə hərəkət edəcəm. Hansısa uzun müddətli bir hərəkət. Весь день deyir də, ya bütün günü. Ona görə budu feilin işlətdim. Когда ты будешь читать, я буду готовить. Sən oxuyarkən mən hazırlayacam və gələcəkdə 2 dənə eyni zamanda olan hərəkət. Я не буду это есть. Отказ. Bular xüsusi bir, necə deyim, rus dilində belə bir şey var da, я не буду это есть. Yəni, yəni atkaz verirsənsə davamlı Felin işdədir. Burda isə necə deyir? Zavtra yasim etət salat, odnokratnoye zakonchennoye deystviye, yəni bitmiş, gələcəkdə bir dəfə edib qutaracaqdan sabahları bunu yeyəcəm. My prigotovim pyat' blyud na uzhin. Piş hazırlayacaq beş yemək ə, axşama şam yeməyinə. Utachnin rezultatı. Yəni baxın, dedim də ə, nəticənin dəqiqləşdirməsi 5 dənə. Yəni hamsa say olanda çox vaxt bitmişdirlər, işlədirik. Biz hazırlayırıq sabah 5 yim, 5 yimək axşama. Zə, tak. Zavtra ya vstanu rano i prymu dush. Pečisno odnokratnoye deystviyendir. Bir dəfəmlik hərəkətlərin sadalıyır. sabah mən duracağım ertə ve e, duş kabul edeceğim iyi dördüncü de nedir yani Siyem Söğüt'e Mən bunun hamısını bilməyəcəm. bile bir cümlelerde nivazmoz niste isteyen yani bu hareket eləmək mümkünsüzdür mümkünsüz olan da var yani bitmiş fiil edebilir bu ikinci 2 dənə axırıncı punktlar çətin oldu. Bilirəm. Yəni çalışmalar. Yalnız çalışmalarla danışıqdan düzəldə bilərsiz indi yəni, deyirəm. A, hər gün indikator, yəni deyir ki, bunlar, bu sözlər bu tərəfdə varsa, yəni bu o, davamlı feillər istifadə etməlisiniz. Bu sözlər varsa cümlədə, bunları istədirsiz. Hansı sözlərdir? Hər gün. Каждый год, каждый утро, हर सहर, весь день, bütün günü, всю неделю, bütün həftəni, всё утро, bütün səhəri, целый день, bütün gün, а целый неделю, bütün bir həftə, обычно, adetin çastda, tez-tez, всегда, həmişə, никогда, hiç vaxt. Долго, недолго dolga, ne dolga, yəni, dolga uzun çəkən hansı hərəkətdir, yəni çox məsələn mən ə, uzun müddət dərs edirdim. Yəni çox dərs elədim. Onda olacaq dolqa. Feillərlə bu ə, işlənir çox vaxtda, çox mənasında bizim dilimizdə tərcümə eləmək olar. Ya dolqa, ya ne dolga, yəni yəni məsəl üçün ya ne dolga dumal Mən çox fikirləşmədim, yəni tez qərar aldım. E, 2:05, yəni saat varsa, сейчас e, indi, danny moment, indiki zaman, любить, sevmək, i taqdal, i tampodov, yəni e, sevmək, e, bacarmaq, yamaqu e, və infinitiv. Bunun yanında o məsəl işdir, məsəl üçün Mən sevirəm gəzməyi. Ya lyubly guljat. Lyubly vardy, ya uzhe guljat oljac. Mən bacarıram yemək bişirməyi. Ya maqu gotovit'. Bacarıram. Mənə nuzhno guljat. Mənə gəzmək lazımdır. Belə bir yerlərdə. Taq, tec 2 cədvələ 34 dəqiqəmiz getdi cədvəl 3. Burada sizdən feilləri verib və bitmiş, davamlı, bitmiş davamlıları verib. Bunlar prefiks, yəni deyir, ön şəkilçilər burada qoşulur. Burada van-ın düzəlib feillər. Yəni bunların hamısı cüt verilib bu feillər. Yəni elə də öyrənməlisiniz. Gəlin oxuyaq və tərcümə edək bu feilləri видеть увидеть görmək, знать узнать bilmək, слышать узнать həm də tanımaq sözü kimi gələ bilər. слышать услышать eşitmək, готовить приготовить hazırlamaq, делать сделать etmək, есть съесть yemək, мочь смочь bacarmaq, yamaqü feili də hallanması biraz bunu çətindir. дарить подарить adeyitmək думать, подумать, вчерляшмәк, ждать, подождать, gözləmək. Məsələn, ya gözləyirəm indiki zamanda, ya podozhdu gələcək zamandadır. Katatsa, pokatatsa, süürüşmək ya yellənmək feili kimi ə, biz dedik ki, fizək sürmək, vel spetdə vel spet sürmək ya da ki, yelləncəkdə yellənmək кататься ola bilər. Играть, поиграть oynamaq feili. Нравится, понравится, xoşğa gəlmək, xoşuna gəlmək. Завтракать, позавтракать, səhər yeməyi yemək. Советовать, посоветовать. А, мслегать, görmək. Работать, поработать, işləmək. Обещать, пообещать, vəd vermək, söz vermək. Обедать, пообедать günorta yeməyini yemək zvanit pozvanit zəng eləmək znakomitsa poznakomitsa tanış olmaq slushat poslushat qulaq asmaq stroit postroit tikmək tikinti mənasında əşyəti tikmək olacaq shit feili bu feili mətlab kitabda vermir səhv eləmirəm shit Сонра, смотреть, посмотреть, пахмах, гулять, погулять, гачмах, бегать, побегать, гачмах, танцевать, потанцевать, рекситмейк, спать, поспать, ятмак, помнить, вспомнить, хатрламах, платить, заплатить, эдемеч, хотеть, захотеть, истемеч, интересоваться, заинтересоваться. Maraqlanmaq, balit zabalit, xəstələnmək, pisat napisat, yazmaq, risovat na risovat, şəkil çəkmək, chitat prochitat, oxumaq, pit vypit, içmək, uchit vuchit, öyrənmək, vuchit, sözü əzbərləmək sözü kimi həm də gedir. Vstrichat, vstretit, qarşılamaq, izuchat, izuchit, öyrənmək, otvetchat, otvetit, cavab vermək, obyasnyat, obyasnit а а баш hesabmaq ашибац ошибиться э саф eləmək повторить повторить təkrarlamaq поздравить поздравить э nə eləmək təbrik eləmək разделить разделить bölmək получить получить əldə etmək almaq изучить изучить öyrənmək оставить оставить э qoymaq və ana ostavilo svoy dom öz evin ostavitəm də buraxmaq, atmaq sözü kimi yəni. Ya Yə da o burda şəkilin qoydu. Ana ostavila zdes unudub mənasında da bəzən işlənir. Reshat rešit a qərar almaq. Ya da həll etmək. Siz мы решили эту проблему, без проблемы А мы решили встретиться в 2 часа дня. Без Галлеледики, сад и Кигиндус, Встать, вставать, турмах, давать, дать, вермять, забывать, забыть, я чартмах, закрывать, закрыть, пагламах. Открывать, открыть отшмах, одеваться, одеться, гейм опаздывать, опоздать мяч показывать, показать гестер мяч, рассказывать, рассказать бесит мяч, спрашивать, спросить сорушмах, заканчивать, закончить гуртармах, заказывать, заказать сварыш вермеч. Брать, взять, кютермеч, покупать, купить, сатаналмах, говорить, сказать, дымять. ловить, поймать, тутмак, садиться, сесть, турмах, становиться, стать, олмах. Олмах Он стал большой, обьюч олду. Начинать, начать. Пошла мах, выбирать, выбрать, сечь, мяч, находить, найти. a tapmaq, provodit provesti, chechirmək, ponimat ponyet, anlamaq, başa düşmək, addı xəcə daxnut, a istrahat etmək. Burda fel o cədvellərə baxın, ə, qabağından ə, lazım olan feilləri yazmalısınız читать прочтал olması olmalı. Yəni söz önlükləri qoyursunuz da feilləri fi düzəldin, yəni. Upradneniye e, 2. Burada bu feilləri hallandırmaq lazımdır. Cədvələ gedirik yenidə. Upradneniye e, 3. Baxın, birin bitmiş, birin davamlı feillər sizə verib. Siz on birin işlətməlisiz. 5-i e, sizə oxuyum. Rаньше они, картин, до сегодня они заобет отлично. Кабақları onlar həmişə ödəyirdilər. Azərbaycanca tərcümə eləməyə, cümləni başa düşməyə çalışın. Onda sizə feilləri, düzgün feilləri seçməyə asan dolacaq. Раньше они платили картой. Кабақları onlar həmişə ödəyirlər. Раньше sözü vardı yəni. Amma görə plati sözü daha uyğundur burada. Но сегодня они о мобинер onlar ödərdilər zabit nağd ilə. Nağd ödədilər abet üçün. Arada kitabım donur. A, tablica nomer chit, uprazhneniye 4. Počemu ty ne užinayesh, po tomu, čto ya užë paužinal. Yəni artıq axşam yeməyimi yemişəm. Yəni burada ə, bitmiş feilləri deyir işlənin, savrışen SV savrışen viddir. Bitmiş feillər AN SV bəzən başqa kitablarda rast gələ bilərsiniz. Ni savrışen vid, yəni bitməmiş feillərdir. Burada deyir bitmiş feilləri qoyun cümləyə uyğun olaraq. Bu feilləri də məsəl üçün paçımı tini gotovish zavtrak sər yeməyinə hazırlamırsan. Потому что я уже приготовил его. Mən onu artıq hazırladım. 5. отдыхать отдохнуть. Yenidə feillərin baxın hansı uyğundusa, ya davamlı ya bitmiş feili cümləyə görə işlədin. Məsələn, завтра он завтра он купит хлеб после работы. Saba o işdən sonra çörək alacaq. Yəni Saba o bir dəfə alacaq deyə mən kupit feilini işlətdim. Bitmiş feili işlətdim. deyək. O, упражнение 5 6 5 5 ardınca keçirdim. Ha, indi dedim bunu. 6-ya baxmalıyıq indi o 6 Vybërite glagol i postav'te ego v pravil'nuyu formu. Yen de feili seçib düzgün formaya qoyun deyir. A, gəlin 12-yə baxaq. Ran 10 Kazdeleta na yugi. Dero həmişə qabaqları keçirirdi hər yay cənubdan. Hər yay deyəndə olacaq pravadil 10 da 10 kişici, ona görə pravadil çidir. Tak, artıq dilim dönmür. A, sonra sonra, sonra. Tak, 7 də nədir bizə? 7-də dialoqları işlədin mətnlər və dialoqları işlədin və feilləri düzgün ə, hallandırın. Yəni buların bu cümlələrin hamısı tekstlərdə var. Ağar düzgün, bir də hallanmaya aiddiblər. Ona görə diqqətli olun. Hallanma çox vacibdir. Şəkilçilərə fikir verin. Hansı feillər, hansı hallanmada iştirak edir, ona fikir verin. Beləm Sonra burada sual verir, siz suala cavab verməlisiz. Yəni belə çalışmanız çox ələmişik. Elə bilirəm ki, problem olmaz. Cümləni tərcümə eləyin və həll edin. Sonra nə deyir bizə? Burada yuxarıda feillər verib. Bu çalışma biraz çətindir, o biri lərinə baxanda nisbətən Bəlkə də mən belə edəcəm. Gələcək dərslə dərsim Ə, dərsi ə, tə, yeni dərsim dərsin videosunu çəkəndən əvvəl ə, sizə bu ə, çalışmanı edəcəm və hansı feili niyə bura qoyma, qoyduğunu izah edəcəm. Buna görə ki, ola bilsin ki, çoxuzda bu ə, ə, bu çalışmada səhv olsun. Amma istəyirəm siz özünüz də istəyirsiniz bunun üzərində özünüz işləyin. Və gələcək gələn dərslərdə sizə daha ətraflı bunu izah edim. İndi isə başa salım ki, bunu necə eləmək lazımdır. Bu felləri ki, yuxarıda verib, siz cümləyə uyğun olaraq feilləri seçib qoymalısınız. Hıh. -hı. Ə gələcək gələn dərslərdə bunu izah eləyəcəm də. İndi çox danışmıram. Özünüz eləməyə çalışın. Sizin xeyrinizdir. Asibi özümüz haqqında axırki burada çatdıq. Kim вы занимаетесь свободное время? Э boş vaxtınızdan nə ilə məşğul olursuz? Вы интересуетесь культурой, мәdəniyyətlə maraqlanırsınızmı? Расскажите, как вы ходите в театр? А данышансиз теаტრə necə gedirsiniz? Ваши любимые места, актёры, спектакли. Sizin sevimli yerləriniz, aktyorlar və tamaşaçılar. Где Kino. вы предпочитаете смотреть кино? Siz kinoya baxmağı harda üstünlük verirsiniz? Какие фильмы вы любите? Hansı filmləri seçirsiniz? Yox, sevirsiz. У вас есть любимый певец или любимая группа? Sizin ə, sevdiyiniz müğənnim və yaxud qruppa var? расскажите о них. Onların onların haqqında danışın. Bu cümlələri çalışın geniş şəkildə şəkildə deməyə. Yəni bacardığınız qədər cümlə qurmağa, danışmağa çalışın. Sağ olun, salamat qalın.